Göygöl Doppler meteoroloji radarının birbaşa müşahidə məlumatlarına əsasən qeyd edə bilərik ki, noyabr ayının 19-u saat 10:30 radələrində Respublikanın qərb ərazilərində əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Həmçinin dağlıq ərazilərdə zəif bulut sistemləri izlənilir. Ərazidə mülayim sürətli şərq-cənub-şərq küləkləri hakimdir. Prognostik radar təsvirlərinə əsasən qeyd edə bilərik ki, yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində hava şəraiti əsasən yağmursuz olacaq.